Gələn il biz olarıqmı? Bilmirəm. Yenə gələrsən sən, biz olarıqmı? Bilmirəm. Gəlmisən, gedirsən. Gözəl qonaq etdikmi? Bilmirəm. Birə min verdiyin savabdan biz ala bildikmi? Bilmirəm. Layiqincə yerinə yetirdikmi? Haqqını verə bildikmi? Bilmirəm. Yoxsulları sevindirdikmi? Üzlərini güldürdükmü? Bilmirəm. Yetimləri sevindirib məzlumları düşündükmü? Bilmirəm. Yoxsa yalnız qarnımızı doyurub ruhumuzu acmı buraxdıq? Bilmirəm. Əlimizlə, dilimizlə, ağlımızla və fikrimizlə də oruc tuta bildikmi? Bilmirəm. Ey Rəbbim, qarşılığını və savabını yalnız sənin verə biləcəyin bu oruc ibadətini haqq etdikmi? Bilmirəm. Tək bildiyim sənin böyüklüyün, əzəmətin, mərhəmətin və mərifətindir. Sən bağışlayansan, əfv etməyi sevənsən, bizi də əfv et. Ey Rəbbim, bu mübarək günlərin ömrümüzdəki sayını çox et. Bizi yenidən Ramazana, Yenidən Qədir gecəsinə qovuşmağı nəsib eylə.